hallarının böyük əksəriyyətində həm təhlükəsizliyə görə, həm də bir elementin sıradan çıxması digər elementlərə yansımamaqdan ötürü qoruma mexanizmindən istifadə olunur. Hal-hazırda təmir elədiyimiz lift inverterinin daxili xətalarını mikrokontrollerə xəbərçilik eləyən şəkildə gördüyünüz bu inteqral dövrədir. D4, D5, D6, D7, D0, D1, D2, D3 inverterin fərqli-fərqli yerlərindən 1 və 0-lar daxil olur. Bu 1 və 0-lara uyğun olaraq Q0, Q1 və Q2 ayaqlarından mikrokontrollerə problemin olduğu haqqında xəbərsiz eləməyə çalışır. Düzgünlük cədvəlində qeyd olunduğuna görə 8 bitlik girişi, 3 bitlik çıxışı olan bir enkoderdir və bütün giriş ayaqlarının 0 olma vəziyyəti heç bir problemin olmadığını, işlək vəziyyətdə olmağını deyir. Əyləc müqavimətin qoşulu olduğu haqqında optocütə məlumat ötürülür. Optocütün çıxışından pull-up müqavimətindən sonra bir xət enkoderin girişinə daxil olur. Bu formada əyləc müqavimətin taxılı olub olmadığı haqqında mikrokontrollerə məlumat vermiş oluruq. Belə fərqli-fərqli 8 dənə siqnal qəbul eləmiş olan enkoder mikrokontrollerə 3 pin vasitəsilə xəbərçilik edir. Məlumat ötürənlərdən biri də bu komparator idi. Girişə daxil olan gərginliklərdən asılı olaraq çıxış ya 0 volt və ya müəyyən bir gərginlik yaranırdı. Komparator sıradan çıxdığı üçün 0 göndərmək əvəzinə fərqli bir gərginlik göndərirdi. Mikrokontroller də bunu bir xəta olduğu kimi düşünürdü. Və inverterin könlündən texnolab keçmişdi.